Ukraynanın müstəqillik günündə Böyük Britaniyanın baş naziri Boris Johnson Kiyevə səfər edib. Bu barədə məlumatı Telegram kanalında Ukrayna prezidenti Vladimir Zelenski yayıb. Qeyd edək ki, bu Boris Johnsonun Rusiyanın Ukraynaya təcavüzü başlayandan bəri 3-cü səfəridir. Ukraynada baş verənlər hamımız üçün çox vacibdir. Məhz buna görə indi Kiyevdəyəm. Düşünürəm ki, Ukrayna bu müharibədə qalib gələ bilər və qalib gələcək, deyə Johnson öz səfəri barədə Twitterdə yazıb. Səfər çərçivəsində Johnson və Zelenski Kiyevin mərkəzi küçəsində birgə gəzintiyə çıxıblar. Ukrayna prezidenti Britaniyanın baş nazirinə Kiyevdə işğalçı Rus ordusunun məhv edilmiş hərbi texnikasını göstərib.